Ermənistanın baş naziri Nikol Paşinyan Türkiyə və Azərbaycanla təmasları dəyişdirməyin vacib olduğunu bildirib. Bu barədə APA informasiya agentliyi xəbər yayıb. Hökumət başçısı bütün qonşularla normal münasibətlərin qurulmasına diqqət çəkib. O bunu Ermənistan üçün həyati vacib məsələ olduğunu deyib. Qonşularla münasibətin yaxşılaşdırılması öz ölkəsinin xarici siyasətinin əsas məqsədi kimi ifadə edən Paşinyan bu istiqamətdə müəyyən problemlərin olduğunu da bildirib. Ermənistan lideri bildirib ki, ölkənin Gürcüstan və İranla yaxşı münasibətləri var. Və bu əlaqələr daha da inkişaf etdirilməli, təkmilləşdirilməlidir. Türkiyə və Azərbaycanla təmasların demək olar ki, sıfıra bərabər olduğuna diqqət çəkən Nikol Paşinyan bu yanaşmanı dəyişdirmək və bütün qonşularla normal münasibətlər qurmağın vacib olduğunu ifadə edib.